Bu havalı başnan hara gedirsən? Bu gözünən, bu qaşnan hara gedirsən? Bu erkən o başdan hara gedirsən? Kimsən mənim balam bu qoca yolda? Qoysana səhərin üzü açıla. Bu çiçək gecənin gözü açıla. Sürtülər, yolların dizi açılar, qan daşar, qan qalxar yəhərə qədər. Kimsən mənim balam, hara gedirsən? Mən heç nə demirəm, uğurun xeyir. Əvvəlin bəllidir, axırın xeyir. Yüngülü mübarək, ağırı xeyir. Sənin qismətinə düşən bu yol. Burdan bilirsənmi haracan yoldu? Burdan o dağacan, qaracan yoldu. Yolda bir yol ola, qaraca yoldu. Beləcə düşmüsən yolun ağına. Bu yolla dost gələr. Özgə kəs gələr, yolun da canına bir həvəs gələr. Hərdən qulağıma diri səs gələr. Bu yoldan da qərib, yoldan da qədim. Kimsən mənim balam? Hara gedirsən?